Hal-hazırda biz Azıq mağarasına doğru qalxırıq və bu mağara bildiyiniz kimi dünyanın qədimliyinə görə 4-cü, Qafqazın isə 1-ci tapıntısıdır mağara baxımından və həm də Qafqazın ən böyük mağarası hesab olunur. Və 1960-cı ildə Azərbaycanlı arxeologlar tərəfindən tapılıb və burada 350-400 min il eramızdan əvvəlki dövrə aid Azıq adamının çənə sümüyü tapılıb və həmin o eksponat kimi Azərbaycan Tarixi Muzeyində saxlanılır. Lakin təəssüf ki, Ermənistanın Qarabağ iddiaları başlayanda bu digər ərazilər kimi Azıq mağarası da Ermənistan ordusunun nəzarətinə keçdi və bundan istifadə edən dırnaqarası erməni alimləri bu tarixi də erməniləşdirməyə çalışdılar. Haqq üzülür, amma nazilmir. 2020-ci ilin var qüvvə ilə bu mağaranın tarixini erməniləşdirməyə çalışdılar. Əvvəlcə Azıq mağarasını Azox sözü ilə əvəz etməyi irəli sürdülər. Çünki Azox erməni dilində çal üzüm deməkdir. Hansı ki, bunun ümumiyyətlə bu mağaraya heç bir aidiyyəti yoxdur. Hansı ki, bu Azərbaycan dilində, qədim türk dilində bunun izahatı daha ağlabatan və həqiqidir. Çünki Azıq qədim türk dilində ay mənasını verir və burada müxtəlif totemlərə aid heyvanlara aid qalıntılar tapılıb ki, onların içində ayı üstünü təşkil eləyir. Lakin haqq ədalət yerini tapıb və bu ərazilər artıq Azərbaycanın nəzarətindədir. İnanılır ki, bir vaxtlar saxtalaşdırılmış erməni Qarabağın saxtalaşdırılmağa çalışan Qarabağ tarixi, Azərbaycan tarixi tezliklə öz həqiqi qiymətini tapacaq. Biz Azıq mağarasının nisbətən 10-15 metr hündür bir hissəsindəyik. Burada da artıq havanın girişdəkinə nisbətən fərqli olduğunu hiss edirik. Və buradan, operatordan xahiş edəcəm, oranı göstərsin. Buradan gedən yol hələ mağaranın digər qatlarının, digər dəhlizlərinin olduğunu göstərir. Ümumiyyətlə, burada 6 dəhlizin 600 metrə qədər uzunluqlu əraziləri var və ümumilikdə mağaranın sahəsi 800 kvadrat metr ərazidir. Burada müşahidəmiz, digər bir müşahidəmiz Cənab Prezidentimizin səfərində də dediyi kimi özlərinə aid olmadığı abidələrdə var-var davranışlarının sübutudur. Belə qədim, tək Azərbaycan yox, bütün dünya üçün qədim olan bir maddi mədəniyyət nümunəsində belə primitiv üsullarla özünküləşdirməyə çalışmasının daha bir sübutunu görürük.